Şəmkir rayon polis şöbəsinin cinayət axtarış və kür bölməsinin əməkdaşlarının birgə keçirdikləri əməliyyat tədbirləri nəticəsində malqara uğurluğunda şübhəli bilinən dəstənin axtarışda olan üzvü də yaxalanıb. Oğru dəstənin ovçu üzvü özgə malı ilə əldə etdiyi pulla keyf etdikdən sonra elə ələ keçib. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Mahmudlu kənd sakini 27 yaşlı Ovçu Hüseynov saxlanılıb. Həmin şəxs rayonun müxtəlif kəndlərində malqara oğurluğunda şübhəli bilinir. Əməllərini etiraf edən Ovçu Hüseynov oğurluq malqaranın pulunu keyf məclislərinə xərclədiyini də deyib. Keçilidən getmişik, qoyun oğurlamışıq, avtobusun bazarında satmışıq, Seyfəldən dana varmışıq. Afab Bərdan bazarında satmışıq. Elə bir də gənə keçilidən Cəfər Cabbardan heyvan oğrayıb Afab Tozun bazarında satmışıq. Xatırladaq ki, Ovçu Hüseynovun ovçu yoldaşları 23 yaşlı Hacıağa Abbasov, 24 yaşlı Məmməd Məmmədov və 20 yaşlı Ruslan İsmailov bir neçə gün əvvəl saxlanılıb. İlkin araşdırmalar zamanı dəstə üzvlərinin müxtəlif yaşayış məntəqələrindən ayrı-ayrı şəxslərə məxsus 2 iri buynuzlu və 24 xırda buynuzlu davarı oğurlaması müəyyən edilib. Hazırda dəstənin digər cinayətlərdə iştirakı araşdırılır.